Nərmanov rayonu Məmməd Arif küçəsində vətəndaşlar dəmir yolu reislərinin arasında tikilən evlərdə məskunlaşıblar. Bu da onların həyatına əlavə çətinliklər yaradıb. Vətəndaşlar bildirirlər ki, ərazi dəmir yolunun mühafizə zolağına düşdüyündən yol yoxdur. Onlar evlərinə getmək üçün körpülərdən keçməlidirlər. Bizdə problem bax bu yaşayışdır. Bu mənim evimdir. Yaşlı anam, xəstə anam. Skoru gələ bilmir, yanı sünürən gələ bilmir. Xəstəmiz var. Qucağımızda alıb aparırıq. Burada bir ay olar bundan qabaq hüzur yeri düşdü. Qadın rəhmətə getdi. Onu palazın tabutda gətirə bilmədik bura. Onu palazın içində qaldırdıq, kətdik belə. Apardıq yerdə, qoyduq cinazəyə. Biz burada yəni azan-azan durumda yaşayırıq. Yəni uşaqlarım, ailəm deyib gələ bilmir. Qarlat yaxanda yəni sürüşdən olur, təhlükəli olur. Həm də ki, bacanı datdır, yəni təcili yardım, yəni heç sürə gələ bilmir bura, yəni çətinlik çəkirlər. Ancaq körpü uşaqlar burada apasındır, körpü uşaqlar burada keçəndə yıxıla bilər, zədələnə bilər. Dəfələrlə gəliblər, yoxlayıblar, keyliblər, heç bir faydası yoxdur. Qardaş, buradan gələ bilmirik, həkim gəlmir, çağıranda gəlmir. Biz harada yaşayaq, qurban olsa, bu nərdivanı çıxıb düşə bilmirik. Gəzə bilmirik, başımız hərlənir, ürəyim xəstədir. Mən necə eləyim, qurban olum, sən deyə, mən də eləyim. Həkim çağırsan, deyə, gəlmirəm, sən belə yerdə yaşayırsan, mən gəlmirəm. Bacanıq düşər, yanar, eləyər, bir yanıq olar, qalarıq belə. Çox əziyyətlə yaşayırıq, qardaş, keçid yox, bir əmzam qırmırlar, bir dənə bir xəstə olanda bir skoru gələ bilmir, keçid olmur, bir Allah uzaq eləsin, bir dənə bacar düşsə, bütün bu evlərin hamısı yanacaqdır burada. Mən biraz təcili adamam. Mən o körpüdən düşüb çıxa bilmirəm. Mən nə əllac qalmışam. Bir dənə çörək almağa gedə bilmirəm. Yol tapmıram. Bağlıdır hər yer. Qapı qapalı vəziyyətin içində qalmışıq. Hər gün tezdən biz bu pilləkəni düşürük, o tərəfə uşağa dərs aparırıq məktəbə, məktəbdən gətiririk. Valla yaşayış deyil bu. Təhlükəli bir şeydir. Hər gün bir dənə qəza olur, hər gün bir dənə ölüm olur. Qeyd edək ki, həmin ərazidəki evlərin hamısı qanunsuz tikilib və heç birinin sənədi yoxdur. Sözü gedən ərazi Azərbaycan dəmir yollarının mühafizə zolağına aiddir və bu zolaq insanlar tərəfindən zəbt edilərək evlər inşa edilmişdir. Hərəkətin təhlükəsizliyini tam təmin etmək məqsədi ilə dəmir yolu xətləri boyunca hasarlar çəkilmiş və insanların rahat və təhlükəsiz hərəkət etməsi üçün yerüstü keçid inşa edilərək onların ixtiyarına verilmişdir. Bir daha qeyd etmək istəyirik ki, mühafizə zolağını zəbt edərək orada evlər inşa edən şəxslər üçün hər hansı maddi vəsaitin ödənilməsi və yaxud onların digər sahələrə köçürülməsi ilə bağlı hüquqi öhdəliyimiz yoxdur. Həmin ərazidə Bakı şəhərinin baş planına uyğun olaraq pilot layihənin icra edilməsi nəzərdə tutulur. Həmin sahədə həm təhsil müəssisələrinin, həm sosial müəssisələrin olması və orta mərtəbəli binaların inşası nəzərdə tutulur. Həmin ərazi Heydər Əliyev prospektinin Ağa Nemətullah küçəsinə tərəf olan hissəsindən başlayaraq nəhayət həmin dəmir yol xəttinə qədər olacaq, həmin ərazidə olacaq.